Paragraf 9. Yerin forması ve ölçüleri. Globus. 1. Yerin küre formasında olması. Yerin küre formasında olması fikrini ilk defa Yunan alemi Pifagor eramızdan əvvəl 580 ve 500-cü illərdə söylemiştir. Pifagorun fikrincə, təbiətdə her şey harmonik, mükemmel ve güzel olduğu kimi yer de güzel ve mükemmel olmalıdır. Həndəsi cisimlerin en mükemmeli kürədir. Deməli, yer küre formasındadır. İlk defa yerin ölçülərini, radiusunu, bir dərəcəlik meridian göğsünün uzunluğunu, diametrini vs. eramızdan əvvəl 3-cü əsrdə yaşamış Misir riyaziyyatçısı ve coğrafyaçısı Eratosfen hesablamışdır. Yerin küre formasında olması çoxdan ispat olunmuş. Bunu kosmonavtlar ve kosmik şekiller de təsdiq edir. Bu şekil 18'de gösterilmiştir. Dəqiq hesablamalara esasen müəyyən olunub ki, yerin forması kürədən bir qədər fərqlənir. Belə ki, yerin mərkəzindən ekvatora qədər olan məsafə 6378 km, qütblərə qədər olan məsafə isə bundan 21 km qısa olub 6357 km'dir. Bu şekil 19'da göstərilmişdir. Eratosfenin hesablamalarına görə isə yer kürəsinin radiusu 6310 km olmuşdur. Eratosfenin dahiliyi ondan ibarətdir ki, çox sadə aletlərlə yerin ölçülərini kosmik əsrdəki yaxın dəqiqliklə müəyyən etmişdir. Yer planeti çox mu böyükdür? Bu suala cavab vermək üçün nəzərə almaq lazımdır ki, ekvator boyu yerin ətrafında dolanmaq üçün saatda 100 km sürətlə hərəkət edən maşınla 17 sutka dayanmadan gecə və gündüz yol getmək lazımdır. Bu məsafəni piyada ən azı 5 ilə getmək olar. İkinci, Globus. Yerin kiçildilmiş modelidir. Globus latın sözü olub, kürə deməkdir. Globusda materiklər, okeanlar, dənizlər, dövlət sərhədləri, adalar, çaylar vs. yer səthində olduğu kimi təsvir olunur. Lakin bu obyektlər Globusda həqiqi ölçülərinə nisbətən milyonlarla dəfə kiçilmiş olur. Ona görə də deyirlər ki, Globus yerin kiçildilmiş modelidir, yəni bənzəridir. Globusda təkcə yer səthində olan obyektlərin forma və ölçüləri yox, həm də onların qarşılıqlı vəziyyətləri, mövqeləri düzgün təsvir olunur. Üçüncü, ilk globuslar haqqında məlumat. Yerin forması insanları qədim zamanlardan maraqlandırmağa başlamışdır. Yer haqqında təsəvvürə malik olmaq, yerin modelini görmək hamının arzusu olmuşdur. Ona görə də yerin bənzərini, modelini insanlar çox əvvəl hazırlamışdılar. Yeri adi gözlə görmək son zamanlar ancaq kosmonavtlara nəsib olmuşdur. Tarixi sənədlərə görə yerin ilk globuslarından birini diametri 5 metrə yaxın olan Özbək alimi Əl-Biruni 973-1048 düzeltmiştir. Bizə gəlib çatan ən qədim globusu Nürnbergli Martin Behaim 1492-ci ildə hazırlamışdır və onu yer alması adlandırmışdır. Bu globusda yerin səthini təsvir edərkən Behaim Ptolemei xəritələrində və Portugaliya ekspedisiyalarının məlumatlarında istifadə etmişdir. Əliyev Şirbəy Cəfəroğlu 1907-1975-ci illər Coğrafiya elmləri namizədi. Azərbaycanda kartoqrafiyanın inkişafında coğrafi atlasların tərtibində xüsusi rol olmuşdur. Əsas elmi axtarışları antik dövrdən başlamış son zamanları da tərtib. Oluna Xəzər dənizi xəritələrinin tədqiqatına təsir edilmişdir. Sual və tapşırıqlar 1. Yer planeti niyə yer kürəsi adlanır? Yerin diametrinin və ya ən böyük dairə çevrəsinin uzunluğu neçə kilometrdir? 3. Globusda Sankt-Peterburg, Magadan, Bakı, yerin şimal qütbü, Bakı ilə ekvator arasında qalan məsafələri sapla ölçün. Bunun üçün globusda həmin nöqtələr arasında sapı tarım dartın. Sapı xətkişin üzərində qoyaraq onun neçə santimetr olmasını müəyyənləşdirin. Sonra santimetrləri globusun miqyasının kəmiyyətinə vurun.